Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində belə bir iki otaqlı həyət ev satılır. Həyətdə bir dənə rahat bir dənə maşın girir. Həyətdə krantı var. Kombi aparatı qoyması yeri var. Yəni oturub durmağa yəni yer var. Yəni ağac əkilib. Pəncərə dəmir barmaqlarla bağlanır. 3 daş hündürlüyündə tikilib. Tam təmirlidir, iki otaqlıdır. Bir daxil evin içərisinə. Sağ tərəfdə sanitar qovşağıdır. Bu yataq otağıdır. Kombi sistemi yerlərə qoyulub. Döşəməsi laminatdır. Bu qonaq otağıdır. İki otaqdan ibarətdir. Qupçalıdır. Bu da mətbəxidir. Start qiyməti 70 mindir. Yəni cüzi endirim olacaq. Diqqətiniz çox sağ olun. Kanala abunə olmağı unutmayın.